Minnətdaram belə ailələr, talelər veriliş açmışsınız. Bizi kimi bəxtsiz insanlar çağırırsınız və belə danışdırırsınız dərdlərin. İş elə gətirdi, baş nazir oldu. Anaya da oldu baş nazirin arvadı. Sonra biz başladıq Qarabağa səfərlər etməyə. Anaya ilə mən, sonra da bilim Balayan, Talayan, Tulayan. Bir dəstə gedirdik Qarabağa. Həmişə anaya deyirdi ki, paşı, biraz az iç. Bilirdi içində özüm apara bilmirəm. Şuluqluq edirəm, nə bilim, on balaqza daşıram. Səviyyəsiz hərəkətlər edirəm. Anaya da bələd idi, nə bilim, cıdır düzündə yallı gedirdim, sərxoş halda. Həmişə anaya məni vərdarıq edirdi ki, paşı, güngüllük eləmə, düşüklük eləmə. Amma onu eşitmirdim. Nə bilim, ayağımın altında donuz kəstilər, dərisin soydular, axırda da gəldilər, qoydular, va belə.